İlisu Dövlət Qoruğunun yüksək dağlıq meşəlik ərazisində yanğın davam edir. Yeniyabaz.com APA-ya istinadla xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyinin Qax rayon Dövlət Yanğından Mühafizə hissəsinin rəisi Polkovnik Leytenant İbrahim Bayramov məlumat verib. Onun sözlərinə görə, ötən gün günorta saatlarından rayonun Qumkənd inzibati ərazisinin yaxınlığında İlisu Dövlət Təbiət Qoruğunun 6-cı dolayında yüksək dağlıq ərazidə yanğın başlayıb. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Qax rayon Dövlət Yanğından Mühafizə hissəsinin müvafiq texnikası və 55 nəfər şəxsi heyəti cəlb edilib. Yanğın 5 hektardan yuxarı sahəni əhatə edir. Yanğın baş verən ərazinin yüksək dağlıq, çətin keçilən relyef olması və havanın küləkli olması səbəbindən yanğının söndürülməsində çətinlik yaranıb. Müğənni Manov Ağayev 15 sutka həbs cəzası aldıqdan sonra bir neçə həmkarı sosial şəbəkələrdə ona dəstək nümayiş etdiriblər. Onların arasında müğənni Fədai Laçın da var. Musavat.com bildirir ki, sənətki həmkarına bu cür dəstək verib. Eşitdim və məyus oldum. Eybi yox Manov kişinin başına iş gələr. Allah kömək olsun. Əslində Manov ağır bir cinayət törətməyib, amma qaydaları da pozmaq olmazmış. Allah cəmi azadlığa layiq olanların qapısını açsın. Hatırladaq ki, Manov Ağayev qanunsuz yolu işğaldan azad olunmuş Füzuli rayonuna səfər etdiyi üçün dostu iş adamı Sənan Hüseynovla birgə 15 sutka həbs olunub.